Yaşayış məntəqələrinin yaxınlığına silah, sursatın, hərbi texnikanın yığılmasında separatçıların məqsədi nədən ibarətdir? Bəli, yəni bu cür təxribatların artımı sonda antiterror əməliyyatını qaçılmaz edəcək. Həm silah, sursat daşıyırlar, həm də Rusiya hərbi kontingenti onları müşahidə edir. Çünki bütün görüntülərdə də bu var. Yəni bu Rusiya hərbi kontingentində təxribatlarla məşğuldur. Nəhayət ki, biz onların komandanını Bakıya çağırıb ondan soruşmalıyıq. Buna niyə bu görüntülərdə Rus hərbçiləri Qarabağ separatçılarının nəqliyyat vasitələrini müşahidə edirlər? Amma mənim üçün o səbəbi aydındır. Ona görə müşahidə edirlər ki, biz pilotsuz uçuş aparatlarla onlara zərbə endirməyək. Çünki bilirlər ki, yanlarında olsalar separatçıların, biz risk edib tutaq ki, onlara zərbə endirməyəcək ki, Rus hərbçiləri görməsinlər. Bəli, yəni biz Rusiya ilə Qarabağda qarşı durmaq istəmirik. Amma bu gedişata da seyirci qala bilməlidir. Ona görə Rus komandanından açıq deməliyik ki, Bakıda yerbatlara son qoysunlar. Bu təxribatları Rusiya-Azərbaycan münasibətlərinə zərər vurur. İstəmirik ki, Rus hərbçiləri zərər görsün. Amma onlara da, onu da deməliyik ki, Rusiya hərbi komandanına biz zərbələr endirəcəyik. Və zərər görmək istəmirlərsə, o nəqliyyat vasitələrindən uzaq dursunlar, müşahidə etməsinə, təxribatla məşğul olmasın. Amma bütün hallarda, indi sizin bu görüntülərdə aşkar yəni var ki, məsələn, nəqliyyat vasitələrinin hamısı şəkilləri çəkilib. Elə bir ki, sanki nəyəsə hazırlaşırlar. Amma yəni 100 dəfə də bizə qarşı nəsə təxribat etsələr, 100-ündə də çox ağır zərbələr alacaqlarını özləri bilmirəm, anlayırlar, amma anlamalıdırlar. Anlamalıdırlar. Amma bu gedişə də həqiqətən, yəni antiterror əməliyyatının başlaması ehtimalı günü-gündən artırır. Düzdür, biz 2 ili müddət kimi götürürük ki, 2 ildən sonra ki, biz bu Rus hərbi kontingentini yola salacaq, ondan sonra bizim üçün daha rahat olacaq. Amma belə görünür ki, o müddəti gözləmədən də antiterror əməliyyatı başlaya bilər. Nə deyirik biz? Deyirik ki, Azərbaycan qanunlarına tabi olun, təşkilat olun. Yəni, burada qeyri-adi şərt və tələb yoxdur. Onlara da anladırıq ki, Azərbaycan qanunlarını qəbul etməyənə qədər, yəni sizin çətinlikləriniz davam edəcək. Azərbaycan bir tərəfdən deyirlər ki, biz sosial problemlərimiz var, o bir tərəfdən deyirlər ki, Azərbaycan qanunlarına tabi olmayacaq, yola daşları düzürlər. Yəni, bu mümkün deyil, sən əlbəttə ki, ağır durumda olacaqsan, əgər Azərbaycan qanunlarına, Azərbaycan ərazisində yaşaya-yaşaya Azərbaycan qanunlarına tabi olmayacaqsan. Ona görə bəli, bizim təzyiqimiz davam edəcək, davam etməlidir. Qış aylarına yaxın, ümumiyyətlə, yenə də yəqin qaz problemi ilə üzləşəcəklər. Bu da bizim təbii haqqımızdır. Yəni, Ermənistandan işindən qanunsuz boru xətti çəkiblər, qaz boru xətti. 30 il ərzində də qanunsuz qaz ötürüblər Azərbaycanlılar. Özlərində qazı yoxdur, axı Rusiya qazının bir hissəsini göndərir. Yəni, Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanımır. Sülh anlaşması yoxdur, heç bir ticarət anlaşması yoxdur, amma qaz boru xəttindən Azərbaycana qaz göndərir. O boru xəttin bir hissəsi də artıq bizim ordunun nəzarəti altındadır. Biz istənilən an yenə də qazı kəsə bilərik və tələbimizi qoya bilərik ki, Qarabağın erməni vətəndaşlara mərkəzləşdirmişlərsə Azərbaycandan qaz almalıdır. Amma bunun üçün öncə Azərbaycan qanunlarını qəbul etməlidir. Hər bütün məsələlər buna dayanır. Azərbaycan qanunlarının, Azərbaycan pasportlarının qəbulu. Əgər istəmirlərsə, o Prezident İlham Əliyev yolunu da göstərir. Onda başqa seçimdən istifadə edib Azərbaycan ərazisini tərk edəsin. Elxan bəy, sabah BMT-də bu Laçın yolu ilə bağlı da danışıqlar, müzakirə mövzusu olacaq. Bununla bağlı Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzəyan da Birləşmiş Ştatlara səfər eləyəcək. Maraqlıdır ki, BMT-nin 4 qətnaməsini 30 il müddətində icra etməyən ermənilər indi Azərbaycan əleyhinə qətnamənin qəbul olunmasını istəyirlər və buna da anlaşılan ki, israr eləyirlər. Sizcə, BMT Təhlükəsizlik Şurasından Azərbaycana qarşı bir addım atıla bilərmi? Yəni, bizə tərəfdaş ölkələr, bizimlə əməkdaşlıq edən ölkələrin yanaşması necə ola bilər? Yəni, ermənilərin bu baxımdan müəyyən bir üstünlükləri varmı, yoxmu? Təbii ki, indi Fransanın mövqeyi ortadadır, bilirik. Amma digər ölkələrin yanaşması sizcə necə olacaq? Bəli, siz də xatırlatdı, Səhidə xanım. 30 il öncə Azərbaycan torpaqlarının işğalı ilə bağlı yekdil 4 qətnamə qəbul olunmuşdur. Yekdil ona görə deyirəm ki, BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri əleyhinə olsaydı, o qətnamələr qəbul olunmayacaq. Amma 5-i də yekdil qəbul etdi ki, Azərbaycan torpaqları işğal altındadır və işğaldan azad olunur.
Nə gördük bu 30 il ərzində? Heç nə. Ya, kağız parçasıymış o qətnamələr. Yerinə yetirilmədi. Biz hər il bu məsələni BMT qarşısında qaldıranda topu atırdılar ATƏT-ə. Ki ATƏT məşğuldur bu məsələ ilə və ATƏT-in Minsk qrupu var. Biz də deyirdik, siz qəbul etmişsiniz də bu qətnamələr. İcrasını da siz təmin etmədiniz. Yox, deyirdilər ki, ATƏT məşğuldur, ATƏT həll eləmək. ATƏT də görürdü də necə məşğuldur. Mənasız danışıqları uzadırdı, işğalçıya da heç bir təzyiq etmir. 30 ildən sonra biz öz gücümüzlə torpaqların böyük əksəriyyətini azad etdik və həmin dörd qətnaməni özümüz reallaşdırdıq, həyata keçirdik. İndi sanki rollar dəyişib. Ermənistan başlayıb Azərbaycandan hara gəldi şikayət etməyə haqsız olaraq və bu məsələni də BMT-də qaldırmağa çalışırıq. Yəni BMT Təhlükəsiz Şurasının 15 üzvü var. Bunun 5-i daimi üzvdür. Bu Rusiyada, Çindir, Fransada, Böyük Britaniyada və Amerika Birləşmiş Ştatları. Bir də 10 qeyri-daimi üzvü var ki, 2 ildən bir dəyişirlər. Azərbaycan da bir neçə il öncə qeyri-daimi üzvlərdən biri olmuşdu. 2 il orada biz qeyri-daimi üzvüdük. Əsas orada 5 daimi üzvün sözü keçərlidir. Ya bu 5 daimi üzvdən biri Ermənistan qaldırdığı məsələni gündəliyə gətirsə müzakirə oluna bilər. Böyük ehtimalla Fransa məsələni qaldıra bilər ki, ermənipərəst mövqeyədən əsas çıxış edən ölkə Fransadır. Fransa xaricində Amerika və Böyük Britaniya ilə Azərbaycan strateji münasibətləri var. Baxmayaq ki, Amerikada ermənipərəst qüvvələrdir, amma hər halda bizim strateji münasibətlərimiz də var. Çinlə münasibətlərimiz normal adlandırmaq olar və Rusiya, düzdür, Rusiya Qarabağda biz müəyyən təxribatdan özləşir, amma bizə hər halda strateji tərəfdaş adlandırır. Yəni, nə baş verə bilər? Əgər Fransa bu məsələni qaldırsa Təhlükəsizlik Şurasında, müzakirələri açılsa, mümkündür ki, Amerika və Böyük Britaniya baxmayaq ki, Azərbaycana tərəfdaşlıq münasibətləri var, Fransaya mane olmasınlar. Çin belə hallarda neytral mövqeydən çıxış edir. Nə əleyhinə olur, nə əleyhinə. Qalır Rusiya. Rusiya müəyyən qədər, belə deyək də, Rusiyada yəni siyasi mərkəzdə ermənipərəst mövqeydən çıxış etsələr də, Ukrayna müharibəsinə görə qərblə münasibətləri gərgindir Rusiyanın. Bu Ukrayna müharibəsinə qədər də BMT Təhlükəsizlik Şurasında qaldırılan məsələlər necə, bölgə necə olur? Məsələn, bunu qərb ölkələrindən biri qaldıranda hə deyəndə Rusiya yox deyir. Rusiya hə deyəndə qərb ölkələri yox deyir. Və bu elə müharibədən öncə, indinin özündə də aydındır ki, Rusiya qərbin, Fransanın hansısa bir təşəbbüsünü dəstəkləməyəcək. Bu bizim üçün faydalı ola bilər. Rusiya dəstəkləməyəcəksə, Rusiya Ermənistan və Rusiya ilə separatçıların münasibətləri daha da açıq gərginləşəcək. Bu da bizim üçün xeyir. Ona görə mən Ermənistan üçün BMT Təhlükəsizlik Şurasında heç bir perspektiv görmürəm. Yəni inanmıram ki, Azərbaycan əleyhinə hansısa qətnamə qəbul edəcək. Hətta ehtimal etsək, az ehtimal olsa belə ki, bizim əleyhimizə yekdilliklə nəsə qətnamə qəbul olsa, onun ehtimalı çox aşağıdır. Bizi məcbur edə bilməzdilər ki, biz bu qətnaməni yerinə yetirək. Necə olur, 30 il BMT-nin 4 qətnaməsi yerinə yetirilmədi və Ermənistana heç nə deyilmədi. İndi hansısa məntiqsiz və təxribatçı bir qətnaməyə görə biz nəyəsə məcbur edəcək. Xeyr, biz heç bir güzəşdə getməyəcəyik. Düzdür, böyük ölkələrin də Cənubi Qafqazda böyük maraqları var. Bu Rusiyadır, bu Avropa İttifaqıdır, bu Amerika Birləşmişdir. Amma böyük dövlətlər tək Cənubi Qafqaz uğrunda mübarizə aparmırlar. Amma bugünlərdə Mərkəzi Asiyada dünyanın diqqət mərkəzindədir. Böyük dövlətlərin orada da maraqları var. Çin var, Rusiya var, Avropa var, Amerika var və Mərkəzi Asiya ilə keçirilən sammitlərin sayı da artırılır. Çinin böyük yatırımları var, Çin özündən asılı vəziyyətə salır bu ölkələri. Amerikanın müəyyən təşəbbüsləri var. Cənubi Qafqaz və Mərkəzi Asiya diqqət mərkəzində olan əsas bölgələrdən biri. Amma Cənubi Qafqazın əsas dövləti Azərbaycandır. Azərbaycan əleyhinə qəbul edilmiş qətnamə həmin dövlətdən Azərbaycanla münasibətlərinə gərginlik yaradacaq. Amerika bunu istəyirmi? Böyük Britaniya bunu istəyirmi? Çin bunu istəyirmi? Elə Rusiya özü. Bircə Fransa həmişə kimi bir ermənipərəst mövqeyini davam etdirəcək. Amma yenə təkrar edirəm. Azərbaycan əleyhinə hansısa qətnamənin qəbul ediləcəyi ehtimalını yüksək qiymətləndirmirəm. Qəbul olunsa belə bu bizə heç nəyə vadar edə bilməz. Ola bilsin hansısa bir ümumi bir çağırış, bir hansısa bir mənasız bir bəyanat qəbul oluna bilər. Tərəfləri sülhə, danışıqlara, o da heç bir əhəmiyyət kəsb etməyəcək.